Qarabağın Azərbaycanlı İcması İctimai Birliği buraxılıb və əvəzində yeni Qarabağa Dönüş adlı təşkilat yaradılıb. Səbəb isə ölkəmizin ərazi bütövlüyünün və tarixi ədalətin bərpa edilməsidir. Vətən müharibəsindən sonra yaranmış yeni reallıqda Dağlıq Qarabağ bölgəsinin Azərbaycanlı İcması və Dağlıq Qarabağ bölgəsinin erməni icması anlayışları öz aktuallığını və ictimai əhəmiyyətini itirib. Hesab edirik ki, bundan sonra biz icma təşkilatımızın buraxılmasından sonra artıq Qarabağlılar olaraq, Azərbaycan vətəndaşları olaraq öz torpaqlarımıza geri dönmək, ləyaqətli şəkildə torpaqlarımızda yaşamaq, quruculuq bərpa işləri aparmaq və cənab prezidentin qeyd etdiyi kimi Qarabağı Azərbaycanın, nəinki Azərbaycanın, bütün dünyanın ən gözəl guşələrindən biri etmək missiyasına dəstək vermək istəyirik. Şuşa Azərbaycan Respublikasının mədəniyyət paytaxtıdır. Şuşanın gözəlləşdirilməsi, dünyada tanınılması istiqamətində aparılacaq işlərin tərkib hissəsi olaraq öz töhfəmizi vermək istəyirik. Artıq 30 illik vətən həsrətimizə son qoyulmuşdur və biz geri qayıtmağa hazırlaşırıq. Ləyaqətli şəkildə geri qayıtmağa da hazırıq. Bütün bu müqəddəs missiyanı dəstəkləmək üçün beləliklə biz Qarabağa Dönüş adlı ictimai birliyin yaradıldığını bəyan etdik. Və hesab edirəm ki, bu müqəddəs missiyaya yeni Qarabağa Dönüş adlı ictimai birlik öz töhfəsini verəcək və beləliklə də biz öz torpaqlarımıza geri qayıdaraq firavan həyatımızı orada sürdürəcəyik. Eyni zamanda artıq Qarabağda olan yaşayan erməni vətəndaşlarının, Azərbaycan Respublikasının erməni əsilli vətəndaşlarının da ölkəmizin siyasi, iqtisadi, sosial həyatına, mədəni həyatına reinteqrasiya olması, ümumiyyətlə digər etnik azlıqlar kimi erməni vətəndaşlarının digər vətəndaşlarla bir yerdə Azərbaycan Respublikası Konstitusiyası, Azərbaycan Respublikasının suverenliyi çərçivəsində firavan yaşayacağına əminik. Və ona görə də artıq qeyd etdiyimiz kimi statusdur, icmal anlayışlarıdır, bunlar aktual deyildir və ona görə də onların bizim təşkilatın buraxılması çox lazımlı, vacib bir qərarımız idi. Tural Gəncəliyev Qarabağa Dönüş İctimai Birliyinin gələcək plan və fəaliyyətindən də danışdı. Bundan sonra o texniki detallardır, struktur məsələlərdir və digər məsələlərə təbii ki, məlumat yayılacaq, lazımi şəkildə ictimaiyyət məlumatlandırılacaq, açıqlamalar veriləcək. Amma hal-hazırda bizi yeganə maraqlandıran məqam ondan ibarətdir ki, biz tezliklə öz torpaqlarımıza geri dönək, dağılmış mədəni, tarixi irsimizi bərpa eləyək, insanlarımızın gələcəkdə, yaxın gələcəkdə Qarabağda, bütün şəhərlərdə, kəndlərdə, qəsəbələrdə, Xankəndində, Şuşada və digər yerlərdə firavan yaşaması üçün normal şəraitin yaradılması işinə öz töhfəmizi verək. Və buna görə də Qarabağa dönüş bizim qarşımızda hal-hazırda müqəddəs bir missiya kimi cənab prezidentimizin rəhbərliyi altında bu missiyanın tərkib hissəsi olaraq ona dəstək vermək üçün öz hazır olduğumuzu bəyan edirik. Və ümidvaram ki, yeni təsis olunmuş Qarabağa dönüş ictimai birliyi də öz intellektual, insan potensialı olaraq, üzvlərimizin bu işdə töhfəsi olaraq ən yaxşı şəkildə təmsil olunacaq. Qeyd edək ki, Dağlıq Qarabağ bölgəsinin Azərbaycanlı İcması İctimai Birliyi 30 aprel 2021-ci il tarixində iclas keçirərək təşkilatın buraxılmasına qərar verib.